Son illər ölkədə turizmin inkişaf etməsi bölgələrə gələn turistlərin sayını da xeyli artırıb. Gələn qonaqlar isə otellərlə yanaşı evlərdə istirahət etməyə də üstünlük verirlər. Lakin bir çox hallarda evi kirayə verən şəxslə kirayəşin arasında mübahisəli məsələlər də yaranır. Məsələn, kirayəşin hər hansısa bir əmlaka zərər vurursa, ortalıqda rəsmi bir sənədin olmadığından ev sahibi hər hansısa bir məbləğ tələb edə bilmir. Evlərini kirayə verən sahibkarlar daha çox xarici turistlərlə problem yaşadıqlarını deyirlər. Evdəki qab-qacağı sındıran kim, özünü daha relaks hiss edib mənzilin televizorunu sıradan çıxaran kim. Sosial şəbəkələrdə mütəmadi paylaşılan videolarda xarici turistlərin evlərə necə qənim kəsildiyini aydın göstərir. Evlərin natəmizliyi ilə şahid oluruq. Bu da ondan irəli gəlir. Bizim onların heç bir müqaviləmiz olmur və müqaviləmiz olmadığından biz onlardan o sındırdıqları əşyaların müqabilində ya pulmu, ya əşyanın özünü tələb edə bilmirik. Ən böyük zərər, deyərdim, evdə olan əşyaların sındırılmasıdır. Yəni çox televizorun işləməməsi, hamam otağındakı bəzi əşyalar, qab-qacaqların sındırılması. Ekspertlər ev turizmində xarici təcrübənin tətbiqini vacib hesab edirlər. Hüquqşünaslar isə hər iki tərəf arasında müqavilə imzalanarsa problemin həll edilə biləcəyini deyirlər. Rəsmi razılaşma olmalıdır və ev əşyalarının reyestri olunmalıdır. Ki, yəni bu əşyalar bu vəziyyətdə, işlək vəziyyətdə təhvil verildi və bundan başqa da hər bir turizmdən, yəni ekoturizmdən yararlanan bir müştərinin depozit pulu, yəni ev sahibinə təhvil verilməlidir ki, sabahlar həmin əşyalar geri qaytarıldıqda, təhvil veriləndə təkrar reyestri çıxarılsın, hər hansı bir çatışmamazlıq, sınıqlıq və yaxud da oğurluq hadisəsi baş vermişdir, onun dəyəri birbaşa müştərinin götürülməsi mümkün olsun. Həmçinin mütəxəssislər evləri kirayə verərkən kirayəşinin şəxsiyyətini təsdiq edən sənədi yoxlamağın vacib olduğunu deyir. Əks təqdirdə evdə əşyaların sındırılması bir yana oğurluq halları ilə üzləşmək də mümkündür. Tehran Orcuoğlu, Elmar Nəbiyev, Quba, Qusar.